kahramanı General Mayor Yaşimov Polat kahramancasına ön hattı şehit olmuştu. Azərbaycanın milli qəhrəmanı, Azərbaycan Silahlı Qüvvələrinin şəhid general-mayoru, Azərbaycan Silahlı Qüvvələrinin 3-cü Ordu Korpusunun sabiq komandir muavini, qərargah rəisi Polad Həşimovun anası Səmayə Həşimova oğlunun ölümü ilə bağlı ciddi iddialar səsləndirib. Səmayə Həşimova bildirib ki, general-mayor Polad Həşimovu Azərbaycan Respublikası Silahlı Qüvvələrinin baş qərargah rəisi Kərim Vəliyev öldürdürərək onun yerinə vəzifəyə gəlib. Müdafiə Nazirliyində oturanlara yaraşmırdı Polad. Kərim Vəliyevin yerini dar eləyirdi Polad. Kərim Vəliyevin yerini dar eləyirdi. Kərim Vəliyev, Polad gələsi yerə Kərim Vəliyev Poladı öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm. Qoy bunu mənim prezidentim eşitsin. Hərbi ekspert Şair Ramaldanov hesab edir ki, informasiya müharibəsində daha ayıq-sayıq davranmaq lazımdır. Və əlbəttə, informasiya müharibəsi ilə müharibəsində müəyyən vəzifəli şəxslər, qəhrəmanlarımızın adları çəkilə bilər. Onların fonunda hansıdırsa təxribat yönlü məlumatlar yayıla bilər. Çox diqqətli olaq və hər bir məlumata ayıq-sayıq olaraq düzgün qiymətləndirərək düzgün münasibət bildirir. Əslində, şəhid anasının övlad acısından istifadə edən qüvvələrin olması da istisna deyil. Dezinformasiya verərək, Polad Həşimovun anası Səmayə xanımın hisslərindən sui-istifadə də edə bilərlər. Lakin, Səmayə ananın toxunduğu digər ciddi məsələlər var ki, onlar mütləq araşdırılmalıdır. General Polad Həşimov şəhid olduqdan sonra Müdafiə Naziri Zakir Həsənov da başda olmaqla heç bir nazirlik rəsmisi və vəzifəliləri onun anasına baş çəkməyib. Müdafiə Naziri 2 ildir mənim oğlum şəhid olanıza gəldi bir dəfə gördü mü mənim? Bildi mi ki, mən nə istəyirəm, nə demək istəyirəm? Gördü mü? Görmədi ki, açıqlasın. Elə Kanal 13 olaraq bu məsələni aydınlaşdırmaq üçün Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Anar Eyvazovla əlaqə saxladıq. Anar, mənim salam. Salam. Kanal 13-dən narahat edirik sizə. Bəli, buyurun. Anar müəllim, deməli Polad Həşimovun anası ötən gün müsahibə verib. Müsahibəsində deyib ki... Üzr istəyirəm, adınız nədir? İsmail. İsmail mənim, mümkündür mənə yazılı şəkildə sorğu göndərin, əgər sorğudursa. Sorğu göndərin ki, biz də indi görək cavablandırmağa çalışıq, köməkli göstərmək çalışıq. Qısa bir açıqlamadır sadəcə. Onu yazılı şəkildə xahiş edən göndərin, çünki mən müsait yerdə deyiləm. Oldu, çox sağ olun. Səmayə Həşimovanın müsahibəsi zamanı söylədiyi fikirlərdən biri də Polad Həşimovun istifa ərizəsi yazması ilə bağlı olub. İstifa ərizəsi yazmışdı və istifa ərizəsini gəlmişdi Müdafiə Nazirliyinə. Nə səbəbə yazmışdı? Yazmışdı, bilmirəm. Özləri araşdırsınlar, görək niyə yazmışdı. Ərizəni atsınlar, oxusunlar, görək niyə yazmışdı. Aprel döyüşlərindən sonra istifaya ərizə yazmışdı və ərizəni nə ilə bilir? Ərzəni sürüb varsa da kitabdan qeydiyyatdan keçmişdi. Onu çıxarsınlar, araşdırsınlar ki, mənim oğlum niyə istifaya ərzə yazmışdı. Və ayın 15-i, iyul ayının 15-i mənim oğlumun əmrinə qol çəkilmişdi, Müdafiə Nazirliyinə işə gələcəkdi. Məni də ümidli eləmişdi ki, ayın 11-i mənlə danışıb, ana ayın 15-i gəlirəm, sevinə-sevinə mənlə danışıb. 14-ü mənim oğlumun tabutunu niyə gətirmir. Qeyd edək ki, aprel döyüşlərinin qazisi Kamil Musəvi də öz Facebook hesabında Polad Həşimovun istifa verib ordu sıralarından ayrılmaq istəməsi ilə bağlı fikirlər səsləndirib. Qeyd edib ki, Polad Həşimov hələ polkovnik ikən onunla təkbətək görüşlərin birində istifa vermək niyyətində olduğunu bildirib. Kamil Musəvi həm də digər başqa faktların olduğunu qeyd etsə də bu haqda danışmaq istəmədiyini əlavə edib. Səsləndirilən iddialarla bağlı Müdafiə Nazirliyi rəsmiləri hələlik heç bir məlumat verməyib. Qeyd edək ki, bugün həm də şəhid general Polad Həşimovun doğum günüdür və bu münasibətlə onun dəfn olunduğu 2-ci fəxri xiyabana yüzlərlə insan ziyarətə gedib. Müdafiə Naziri 1-2 ilə yaxınlaşır. İl yarımdır, mənim oğlum şəhid olan. Bircə dəfə gəldi qapını döydü mü? Niyə gəlmədi? Günah, əgər günahı yox idisə gəliydi, deməli günahı var. Bütün günahlar ondadır. Günahı var, gəlmədi. Mən bu sözü mən deyirəm, Polad Həşimovun anası deyirəm.